Mənə görə dünyada azadlıqdan başqa insanın heç bir tələbatı olmamır. Birinci növbədə insanın tələbatı, mənəvi, fiziki tələbatı azadlıqdır. 650 sayfə kitab hazır idi dünyada. Amma çap elətdirə bilmirdim. Təxminən 90-cı illərin axırları. Bir otağım vardı. Deməli, Yazıçılar İttifaqından ömrüm boyu aldığım otağı satdım 3000 dollara. 3000 dollara satdım. Gən də çatmadı kitabın çapına. Mətrəb mütəllimli. Oradansa mən üçün 1000 dollarda borc aldım. Yəni, mən gəlir 6 şirvan maaşı alırdım. Kitabdan sonra vəziyyətimiz yavaşa düzəldi. O kitab yaxşı alındı. Əvvəl 30 dollara satırdı. O kitab bizi ağ günə çıxartdı. Azərbaycan Elmlər Akademiyasının fəlsəfə, hüquq institutunun doktorlarının dediyinə görə və ya yazdıqlarına görə ki, bəs Əli Səməllim bir institutun işini görmüş. Ədəbiyyat İncəsənət qəsrində çıxıb, Bircə Söz adlı bir şeirdi. O da Rəsulüza rəhmətli gəlmişdi. O mənə söz verdi ki, belə, yəni bir şeirimi o çap elətdirdi. O vaxt onda çıxmışdı. Mən də rayonda, Lənkəranda yaşayırdım ortada. Onda açdım qəzeti, gördüm belə Əlisa Hüseynov Ədəbiyyat qəzində. İlk kitabın sevinci olur. O da 1964-cü ildə çıxdı, yay axşamı. Mənim ki, ömrüm boyu Sovet dövlətinə həsr etdiyim üç şeir olub, üç yazı olub, həmən o kitabdadır. Deməli, 60-cı ildə mən bu həmin o dövlətin, imperiyanın, mahiyyətin, riyakarlığın, zülmkarlığın, saxtakarlığın görür və ondan sonra üzə çıxmaq üçün müxtəlif formalara, ən çox da tarixi canlılara əl attım. Zülbaşlarla xalqımıza olan borcumu vermişəm. İntellekt sahibləri, yazıçıları, yazıçıları mən deyirəm. Heç nədən bir dənə musiqi, dünya musiqisinin nə olduğunu bilmirlər. Yüzlərlə, bax, mən budur, doğru-doğru da, düzülü burada. Bir neçə yüz. Hamısını təsəvvür edin ki, bax, bunları yerib illərlə toplayıb, hamısını yazmışam. Beethoven'in 32 sonatası var. Mən onlara dönə-dönə qulaq asmışam və onlar haqqında birinci dəfə dünya musiqi şünaslığında hər bir sonataya şərh yazmağa başlamışam. Təxminən 10-12 yaşımdan Üzeyir bəyin əsərlərinin pərəstişkarıyam və təsəvvür edin ki, 15 yaşından arşınmalarını əzbər bilirəm. Belə yazmışam bir dəfə ki, bəs mən Üzeyirə görə dünyaya gəlmişəm. Gülçəhrənin aryasını Çin qızı oxuyur, Çin dilində oxuyur, nə qədər gözəl. Rəzalətlər yetişir, şərəf, şöhrət və şana. Paçılıq xidmət eləyir hər qüsura, nöqsana. Kütlük çəkib özünü müdrik peyğəmbər sanır. Baxın, ilhamın ağzı yumruqlarla tıxanır. Hər tərəfdə rəzalət qalxıb göyə yüksəlir. Ancaq səni atmağa, əziz dost, heyfim gəlir. Görürsünüzmü? 400 il bundan qabaq İngiltərədə yazılmış bu sonet nə qədər müasirdir.